elə biləcək ki, mən çox tənbəl bir insanam, 24 sürəkli saat yatıram. Hə? 24 saat yatır. Hə. Başlayıram, hazırsan? Hazıram. 24 saatlıq yox olsam, məni harda axtarardın? Şeydə, yatan yerdə. Kravatda ki var da yatıb. Ya da divanda da ola bilər. Yəni, tamam. Bir günlüyünə, bir günlüyünə yerlərimizi dəyişsək, sənə nə çətin gələrdi ülkər olmaqda? Məsələn, bu qədər, məsələn, çox evin içində olursan, mənə çətin gəlir. Xoşlayıram çıxım, gəzim eləyim falan filan. Bütün gün evin içində olsam. Mən bir film karakteri olsam, hansı olardım? Elə bir film karakteri də ki, yəni hər kəsin baxdığı bir şey olsun da, yəni. Məsələn, şey olanda, əsəbi olmayanda, şey olardın, o Rapunzel falan, belə bir tərzdə qəşəng. Amma əsəbi olanda o şey, Hint şonsu var idi, Amaci. Məndə dəyişdirmək istədiyin iki şey. Çox yatmaq. Yeter ulan yeter! Aa, hamı elə biləcək ki, mən çox yatıram. Çox yatmaq. Yalandır Bir də ki, ləng hərəkət eləmək. Necə ləng? Bir saat tərpənsən. Məsələn, harasa getməliyik də. Xəbər eləyim, 3 saata çıxmısan evdən. Nə o? Gələn sual-cavab rubrikalarımızda görüşərik. Belə video kontentini Qurtardı. bəyəndinizsə, aha. Elə bu. Belə video kontentini bəyəndinizsə, yenə çəkə bilərik.